Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Xaçmaz rayon şöbəsinin rüşvət almaqla ittiham olunan sabiq rəisi Rahim Ağayevin cinayət işi üzrə məhkəmə prosesi başlayıb. 7 tam saat Qafqaz İnfo İstinadən xəbər verir ki, Bakı Hərbi Məhkəməsində keçirilən iclasda ilkin dinləmələr keçirilib. Prosesdə təqsirləndirilən şəxsin vəkili müvəkkilinin ev dustaqlığına buraxılmasını istəyib. Vəkil deyib ki, vəsatətin təmin olunmasının vacibliyi ona görə lazımdır ki, təqsirləndirilən şəxsin həbsindən sonra həyat yoldaşı infarkt keçirib və hazırda müalicəsi olunur. 9 yaşlı övladının isə atası həbs olunan gündən dili tutulub. Əməliyyat tədbiri keçirilən gündən danışmır. Prokuror vəsatətin təmin edilməsini, cinayət işinin baxışa təyin edilməsini istəyib. Hakim Rafiq Abbasovun sədrlik etdiyi hakimlər heyəti vəsatəti təmin etməyib. Baxış iclası oktyabrın 30-una təyin edilib. Qeyd edək ki, Ağayev baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən keçirilən əməliyyatla həbs olunub. Onun vəzifədə işləyərkən çağırışçının sağlamlıq vəziyyəti ilə əlaqədar həqiqi hərbi xidmətə yararsız hesab edilməsinə köməklik göstərməsi müqabilində vətəndaşdan tələb etdiyi 8000 manat məbləğində pul vəsatətinin 5000 manatını rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Ona qarşı Cinayət Məcəlləsinin 311.3.3-cü və 308.2-ci maddələri ilə ittiham irəli sürülüb. Barəsində həbs qəti imkan tədbiri seçilib.